İncəsənət Gimnaziyası xeyli müddətdir 2024-2025-ci tədris ili üçün əsaslı təmirə bağlanır. Adı ilə fəaliyyətini dayandırıb. Məktəbdə təhsil alan şagirdlər də məhz bu səbəbdən digər məktəblərə yönləndirilib. 2025-ci tədris ili yekunlaşsa da, amma məktəbdə təmir işləri yekunlaşmaq bilmir. Bu isə valideynlərin haqlı narazılığına səbəb olur. İncəsənət Gimnaziyası hazırda boşdur və təmir üçün bağlanıb. Bağlanmasına bəs təmir necə, gedirmi? Gimnaziyada təhsil alan şagirdlərin valideynləri deyir ki, artıq ikinci ildir məktəb boşaldılıb və onlara məlumat verilib ki, binada təmir işləri aparılacaq. Lakin məktəbdə cəmi bir neçə günlük söküntü işləri aparıldıqdan sonra proses başlayar-başlamaz dayandırılıb. Bizə son dəfə 6 ay bundan öncə söylədilər ki, yanvar ayında sizi köçürdürük. Ümumiyyətlə söküb töküblər, heç nə də eləməyiblər. Biz əgər fevralda bura qayıtmalıydıqsa, məntiqlə dekabrda bura təhvil verilməli idi artıq ki, gimnaziyanın avadanlığı gəlsin. Burada heç şərait yoxdur. Dedilər ki, son moment yanvarda köçəcək. Yanvarda bu yanvara köçənə oxşuyur. Bu səbəbdən şagirdlər hazırda 189 və 190 nömrəli məktəblər, eləcə də Milli Konservatoriya arasında bölünüb. Mənim övladım artıq 2-ci sinifdə 2 ildir ki, 189 nömrəli məktəbdə yönəldilib. Mən özüm Yasamal sakini, Yasamalda yaşaya-yaşaya hər gün mən gedib övladımı oradan götürürəm. Valideynlərin sözlərinə görə İncəsənət Gimnaziyası ixtisas yönümlü təhsil müəssisəsidir. Lakin şagirdlər köçürüldükləri digər məktəblərdə bu ixtisas dərslərini ala bilmirlər. Demək olar ki, rəsmlə, memarlıqdan heç bir dərs keçirilmir. Uşaq ancaq fənn dərslərindən, tədrisindən məşğuldur və salam. Heç bir yaradıcılıqdan söhbət gedə bilməz. Artıq 2 ildir ki, buna son qoyulub. Onlayn səviyyədə rəqs kimin beynində qala bilər? Rəsm onlayndır, bunu çək, onu çək. O uşaq necə o ixtisası normal ala bilər? Bu mümkün deyil. Çəkiliş apardığımız müddətdə gimnaziyanın birinci mərtəbəsində iş gedirdi. Təmir işlərini həyata keçirən icraçılardan biri bildirdi ki, məktəbin təmirinə bu ilin avqustundan başlayıblar. Təmirin nə vaxt bitəcəyinə gəlincə isə... Bizim öhdəçiliyimiz var ki, sentyabrda məktəb təhvil verir. Bu məktəb söküb işlərini çoxdan qurtarmışdır. Burada işin prosesi var, gücləndirmə işi gedir. Sizi xoşunuza gələr ki, 2 ildən sonra 3-4 bal cəzirədə bu məktəb uçsun tökülsün. Yəni siz cavab deyilsiniz ki, sizə sentyabrda təhvil veriləcək? Bəli. Məsələ ilə bağlı Bakı şəhər üzrə təhsil idarəsindən də bildirildi ki, növbəti tədris ilinə qədər təmir bərpa işlərinin yekunlaşdırılması və gimnaziyanın istifadəyə verilməsi nəzərdə tutulur. Fidan Səfər, Zəhra Bəhruz qızı, Space xəbər.